Salam, səs siyasi analitika verilişinə baxırsınız. Azərbaycan yeni dönəmə qədəm qoyub. Bu, demək olar ki, bütün sahələrə aiddir. Müharibədən diplomatiyaya, iqtisadiyyatdan nüfuzlu beynəlxalq tədbirlərin keçirilməsinə kimi bir çox sahələrdə ciddi hazırlıqlar aparılır. Bu il ölkəmizdə BMT-nin iqlim dəyişməsi üzrə çərçivə konvensiyasının Tərəflər konfransının 29-cu, yəni COP29 sessiyası keçiriləcək. Cari ilin noyabr ayında baş tutacaq bu nüfuzlu beynəlxalq tədbirə daha yaxşı ev sahibliyi etmək üçün Azərbaycan var gücü ilə çalışır. Bu layihə miqyasına, əhəmiyyətinə görə indiyədək ölkəmizdə reallaşdırılmış bütün tədbirlərdən qat-qat fərqlənir. 15 gün davam edəcək bu tədbirdə dünyanın onlarla ölkəsindən 80 min qonağın iştirakı planlaşdırılır. Tədbirdə dövlət və hökumət başçılarının qatılacağı gözlənilir. Eləcə də yaxından uzaqdan gələnlər, nazirlər, nüfuzlu beynəlxalq təşkilatların rəhbərləri, dünyaca məşhur QHT-lər, media təmsilçiləri iştirak edəcək. COP29 iqlim tədbiri olsa da, əslində geopolitik iqlimin müəyyənləşməsində ciddi əsas rola malikdir. Bu, Azərbaycan üçün bir testdir. Müharibədən yeni çıxmış, suverenliyini bərpa etmiş, ərazisindəki separatizm ocaqlarını söndürməklə işğala son qoymuş Azərbaycanın bu tədbiri keçirməsi iki qat həssaslığı izlənəcək. Bu, əslində post-müharibə dövründə Prezident İlham Əliyevin Azərbaycanı dünyaya yenidən təqdimatı tanıtması demək olacaq. Paralel olaraq həm də Cənubi Qafqazın lider ölkəsi olaraq Azərbaycan belə bir məsuliyyətin altına girməsi müzakirə mövzusudur. Bu səbəbdən də hər şeyin qüsursuz olması üçün ən ciddi detallar belə gözdən keçirilir. Düzdür, bəzi beynəlxalq güclər bu istiqamətdə pozucu fəaliyyətlər göstərməyə çalışırlar. Bu da haradasa təbiidir. Azərbaycan qarşısına çıxan bütün növ maneələri böyük ustalıqla, təmkinlə, peşəkarlıqla dəf edərək bu mərhələyə gəlib çatıb. Amma o pozucu fəaliyyət geniş planda ölkəmizin yoluna əngəl ola bilməz, bilməyəcək də. Paraleldə Ermənistanla sülh prosesi aparılır. Bir güllə atılmadan Qazaxın 4 kəndi işğaldan azad edilib. Yerdə qalan 3+1 anklav kəndin qaytarılacağına ciddi ümidlər var. Delimitasiya, demarkasiya işləri də mükəmməl şəkildə davam etdirilir. Artıq Bakı ilə İrəvan arasında xəritələrin razılaşması prosesi demək olar ki, başa çatıb. Əsaslı razılıq isə 1991-ci il Almatı protokoluna uyğun aparılır. Düzdür, Bakının bəzi düzəlişləri, əlavələri, tələbləri var. İnanırıq ki, bunlar da qısa zamanda öz həllini tapacaq. Əsas hədəflərdən biri isə budur ki, COP29-a kimi sülh sazişi imzalansın, heç olmaya çərçivə sazişi əldə edilsin. Artıq Ermənistanın baş naziri də bu ilin noyabrında Bakıya səfəri haqda danışılır, yazılır, pozulur və s. və ilaxır. Amma bütün bunlarla yanaşı Azərbaycanı daha bir ciddi siyasi hadisə gözləyir. Bu, Milli Məclisin seçkiləridir. Konstitusiyanın tələbinə görə Azərbaycan növbəti parlament seçkilərində bu ilin noyabr ayında ilk həftəsində reallaşdırılmalıdır. COP29 layihəsinə görə seçkilərin bir balaca qabağa çəkiləcəyi gözlənilir. Artıq bu barədə Mərkəzi Seçki Komissiyasının sədri Məzahir Pənahov da mediaya açıqlama verib. O seçkilərin bir neçə ay tez keçiriləcəyini istisna etməyib. Gedən proseslər, aparılan hazırlıqlar bu da bu yöndə qənaətləri mükəmməlləndirir. Hazırda cəmiyyətdə mövzuya həssaslıq o qədər yüksəkdir ki, istənilən davranış, bəyanat, fəaliyyət, deyəsən seçki hazırlıq gedir. Fikrini bir az daha da mükəmləndirir. Siyasi sferada bəzi proseslər seçkilərin mövzularının aktuallığını artırır. Mayın 16-sında siyasi partiya rəhbərləri ilə dövlət qurumlarının görüşü növbəti mərhələnin başlanğıcı kimi qiymətləndirilib. Bu formatda toplantı mediada, sosial şəbəkədə daha çox seçki dövrünə hazırlıq kimi təqdim olundu. Yaxın aylarda Azərbaycanda ictimai-siyasi gündəm həddindən artıq gərgin və maraqlı olacaq. Bura seçkilər, beynəlxalq tədbirlər, sülh prosesi, işğalda qalmış digər ərazilərin qaytarılması daxildir. Ona görə də dövlət orqanlarının belə bir vacib proseslərə maksimum dərəcədə hazırlıqlı olması təbiidir. Ölkəmiz və millətimiz adına xeyirli uğurlu olsun deyib keçək digər məsələyə. Məhz belə bir dövrdə Azərbaycanın müttəfiqləri və tərəfdarları ilə münasibətlərini korlamağa çalışanlar az deyil. Bir çoxları yaxın şərqdə yaranmış vəziyyətdən istifadə edərək özlərini daha çox müsəlman, humanist göstərməyə çalışırlar. Hətta iş o yerə gəlib çatıb ki, Türkiyədə çıxan və ermənilərə məxsus Agos adlı qəzet belə özünü pan-islamçı, humanist kimi sırmağa çalışır. Ancaq bu yerdə onun anti-Azərbaycan qərəzi yanyamağı kimi tez görünür. Nə baş verir? Ötən il oktyabrın 7-sində Həmas İsrailə silahlı hücum edəndən sonra bəziləri elə zənn etdi ki, müsəlman dünyası bütövlükdə bu qruplaşmanı dəstəkləyəcək və ona yardım edəcək.
Hətta onlar müsəlman təəssüb keçdiyi ilə şüarlar səsləndirməyə başladılar. Azərbaycan isə Fələstini tanımaqla yanaşı İsraillə münasibətlərində gərginliyin sülh, danışıqlar yolu ilə həllinin tərəfdarı oldu. Hər iki ölkə ərazisində Azərbaycanın səfirliyi fəaliyyət göstərir. Bundan başqa, hər iki ölkənin Bakıda səfirliyi var. Azərbaycan tərəflərə vasitəçi kimi təklifləri edib. Ölkə qanunları hərbiçilərin başqa dövlət ərazisində döyüşməsinə yol vermir. Odur ki, Azərbaycan qanunla uyğun belə fəaliyyətlə məşğul olanları cinayət məsuliyyətinə cəlb edir. Həmas-İsrail müharibəsi dünya müsəlmanları ilə İsrail arasında savaş deyil. Regionda üstünlük və hegemonluq uğrunda mübarizə aparan güclərin savaşıdır. Azərbaycanın isə regionda sadalananlardan heç birində marağı yoxdur. Rəsmi Bakı yaxın şərqdə sülh, əməkdaşlıq və təhlükəsizlik tərəfdarı olaraq çıxış edir. Bu baxımdan Azərbaycan bu güclərin iddiası və marağı uğrunda Fələstin və İsrail münasibətlərini korlamaq üçün konstitusiyanı pozmur. Ancaq rəsmi Bakını öz oyunlarına cəlb etmək istəyənlər tapılır. Onlar Türkiyədə Azərbaycan əleyhinə fəaliyyət göstərirlər. Mayın 31-də İstanbulda Azərbaycan Dövlət Neft Şirkətinin mənzil qərargahına hücum olundu. Onlar Azərbaycan neftinin Türkiyənin Ceyhan limanı vasitəsilə İsrailə nəqlinin dayandırılmasını tələb ediblər. Bu dırnaqarası aksiyanın nə qədər gülünc olduğu tələblərdən bəllidir. Elə həmin dırnaqarası etirazçı gənclər Azərbaycan Dövlət Neft Şirkətindən Fələstin xalqı adından cavabdehlik tələb etməyə gəldiklərini iddia ediblər. Onlar bildiriblər ki, Güya Sokarın nefti İsrailə daşınır. Ötən gün həmin tədbirin bir qrup iştirakçısı saxlanılıb. Xatırladım ki, bu ilin mart ayında həmin ideyanın təşəbbüsçüləri Sokarın ofisinin binası qarşısında etiraz aksiyası keçirmişdi. Onlar Azərbaycan satır, Türkiyə daşıyır, yaşasın qlobal intifada, çənləri bağla, ticarəti kəs və s. kimi şüarlar səsləndirirdilər. Azərbaycanı ləkələmək istəyənlər həm də savadsızlıqlarını nümayiş etdiriblər. Onların Azərbaycan İsrailə neft satır hikkəli iddiası həqiqəti əks etdirmir. Çünki dünya neft bazarında bütün şirkətlər, o cümlədən də Sokar məhsullarını trader şirkətlərə satırlar. Onlar həmin alıcıların məhsulunu hansı dövlət və ya şirkətə satdığını nəzarət edə bilməz. Maraqlıdır ki, İstanbulda keçirilən aksiyaları ilk yayan İran kütləvi informasiya vasitələri olub. Habelə İran İslam İnqilabı Keşikçiləri Qvardiyasının, yəni SEPAH-a məxsus informasiya agentlikləri, vasitələri bu aksiyanın tələblərinə çox fəallıq göstəriblər. Azərbaycanla münasibətlərin normallaşmasında maraqlı olduğunu iddia edən Tehran hakimiyyətinin rəsmi İRNA agentliyi də bu məlumatların yayılmasında fəallıq göstərib. O halda sual yaranır, bu tədbiri kimlər keçirib? Əlbəttə, SEPAH-ın əsas kadr bazası sayılan Bəsicin Türkiyəyə gedib o aksiyanı keçirməyə indiki şəraitdə imkanı zəifdir. Ancaq bu ölkədə müsəlman dövlətlərindən olan qaçqınlar da var. Məsələn, Suriya, İraq, başqalarını örnək olaraq göstərmək olar. Həmin qaçqınların yerləşdiyi düşərgələrdə İranın Həmasla bağlı təbliğatının aparılmaması mümkün deyil. Vaxtilə İranın İmdad Xamneyn adlı xeyriyyə cəmiyyəti Azərbaycanda qaçqınların düşərgələrində inqilab doktrinasına təbliğatını aparırdı. Bu baxımdan Türkiyədə həmin işlərin görüldüyü istisna edilmir. Daha çox pul qazanmaq üçün belə insanlar tələyə düşə bilər. Deməli, həmin şəxsləri bu qruplara bölmək olar. Öz ölkələrindən Türkiyəyə sığınan qaçqınlar, yaranmış şəraitdən sui istifadə edən PKK terror qruplaşması üzvləri və ya tərəfdarları, İranın dəstəklədiyi qruplar, AQOS-un timsalında Azərbaycanın ərazi bütövlüyünün təminini həzm edə bilməyən erməni pərəstlər və s. Məqsəd heç də Fələstinin dövlət müstəqilliyinə yardım etmək deyil. Bu qruplar Azərbaycanla Türkiyə arasında çoxtərəfli əlaqələrin əməkdaşlığın üzərinə kölgə salmağa çalışırlar. Müsəlman təəssüb keşliyi edib, çaydan dənizə dək azad Fələstin deyənlər, dənizdən dənizə böyük Ermənistan uğrunda mübarizə aparan işğalçı Ermənistana yardım edən İran hakimiyyətinə qarşı niyə heç vaxt çıxmayıblar? Yaxud da Azərbaycan torpaqlarını Ermənistan tankları, İran nefti, yanacağı, dizeli işğal edib. Bu həqiqəti niyə unudublar? İran hakimiyyəti olmasaydı, Ermənistan torpaqlarımızı 30 il işğal altında saxlaya bilməzdi. Azərbaycanın da müsəlman dövləti olduğu indiyada düşüb. Təsadüfü deyil ki, Ermənistanın prezidenti Levon Terpetyasyan İranı ölkəsi üçün nəfəsi adlandırırdı. Türkiyədəki söz azadlığından istifadə edən AQOS hadisə ilə bağlı Azərbaycana qarşı kim və nifrətini gizlədə bilməyib. Onun müəllifinin iddiasına əsasən hamı İsraili qınadığı halda Azərbaycan fərqli münasibət bəsləyir. AQOS-un dar, qərəz
mərkəzi düşüncələrinə görə ermənilərə və ərəblərə qarşı eyni düşmənçilik var. Bu yolla həmin kütləvi informasiya vasitələri Türkiyədə Azərbaycana qarşı Çin nifrət yaymağa çalışır. Bunlar Hitler Almaniyasının əlaltısı olmuş Qaragin Nidjenin Türk düşmənçiliyi ideologiyasını daşıyıcılarıdırlar. Həmin əlaltı ermənilərə belə bir vəsiyyət etmişdi ki, türklərə qarşı mübarizə bir gün belə dayanmamalıdır. Aqos faşistlərinin xidmətçiləri olmuş liderlərin vəsiyyətinə əməl edir. Nə aksiya keçirənlərin, nə də onların ağalarının, nə də belə hadisələrə don geydirmək istəyənlərin hədəfi Fələstinin azadlığı onun tanınması deyil. Onlar Azərbaycan-İsrail, Azərbaycan-Türkiyə, Azərbaycan-Fələstin münasibətlərinə zərbə vurmağa səy göstərir. Bu qüvvələrin Körfəz Ərəb ölkələri ilə Azərbaycanın əlaqələrinə də kölgə salmağa çalışdıqları məlumdur. Ancaq Azərbaycan daşın haradan, hansı məqsədlə atıldığını dəqiq bilir və bu hər kəsə bəllidir.